O çətin günlərdə hər kəs hər kəsin yanında olmur. Yaxşı günə nə var ki? Gələrəm, yeyərəm, içərəm, şənlənərəm, amma ki o pis günümdə ki məni axtarmırsan, mənim yanımda deyilsənsə, sən mənim nə dostum ola bilərsən? İstər qohum olsun, istər əziz olsun, istər yad olsun. Yəni o mənim o çox çətin günümdə, o pis anlarımda mənim yanımda atam, anam və Cahangir sağ olsun. Həqiqətən o üz döndərən dostlarım, üz döndərən o necə deyim, indi hal-hazırda sənətdə olanlar mənə üz döndərdi. Amma Cahangir, necə deyim, o qəpiyi qəpiyə calayırsan, bax o vaxtdan biz bir yerdə bir uğura qədəm Allah atdıq. işlərinizi həmişə avan Həqiqətən eləsin. təşəkkür edirəm. Bunu heç bir zaman utanmadan. Onlar mənə necə deyim, pis baxarlar, amma mən buna utanmıram ki, Cahangirə təşəkkür edirəm.